Salam. Öyrənmək üçün öncə öyrənməyi öyrənmək lazımdır. Getdik. Adım Vüsal Qəmbərovdur. Çoxdandır xəyalını qurduğum YouTube layihəsini 2020-ci ilə qurban versək də nəhayət başlaya bildim. Amma pandemiya dövrünün xatirəsi olaraq ilk videonu maska ilə çəkə bildik. Universitetə getdiyim ilk günlərdən sonra evdə atama nağıl edirdim ki, bəs inzibati dərtimi oxuyan adama riyaziyyat müəllimi deyir ki, bəs ən vacib dərs mənimkidir. O da öz tələbəliyini xatırladı və dedi ki, bəs elə buna bənzər bir hadisəni o da hidravlika müəllimindən bağlı yaşamışdı. Hidravlika müəllimi deyir ki, bəs ola bilər ki, sizə deyəcəklər ki, ən vacib dərs budur ya o birisidir. Amma həyatda ən vacib öyrənilməsi gerəkən şey hidravlikadır. Ömrünü təhsilə, marketinqə və menecmentə xərcləyən biri kimi də mən də həyatı təhsil və menecmentdən ibarət görürəm. Yəni öyrənməkdən. Necə yəni? Bu vlogda sizinlə öyrənməklə bağlı konseptləri, fikirləri və esseləri paylaşacağam. Öyrənmək Azərbaycan dilində aktiv bir feil olsa da, yəni siz mən bir şey öyrənirəm deyəndə nəyisə öyrənmək üçün özünüzün hərəkətə keçdiyini ifadə etsəniz də, əslində elmə məlum olan növlərini nəzərə aldıqda öyrənmə şüurlu və öyrənənin iradəsini tələb edən bir proses deyil. Bu öyrənmə növlərindən davranış öyrənməsi xüsusilə bizim təbiətdə heyvanlarla paylaşdığımız növdür ki, yəni həm də əlamətlərdir ki, biz klassik şərtlənmə öyrənməsi dediyimiz classical conditioning-i Pavlovun iti, məşhur Pavlovun iti sayəsində tanımışıq. Alətli şərtlənmə, operant conditioning növünü isə daha öncədən bilsək də B.F. Skinnerin göyərçinləri və pişikləri sayəsində konseptləşdirmişik. Yəni, belə demək mümkünsə, biz insanlar ilk cəriməni protokola yazılandan sonra yolda qaydalara daha həssas yanaşırsa, bu birbaşa alət fərqlənmə öyrənməsinin təzahürüdür. Eyni qaydada sirkdə də heyvanları ip üstündə səlis şəkildə yeriməyə öyrədirlər. Şüurlu öyrənmə olaraq bildiyimiz cognitive learning-də isə yenə biz şüurlu bir proses olduğunu düşünsək də əslində rol modelini izləmək nəzərdə tutulur. Burada sual ola bilər ki, bayaq mən təhsil və menecmentdən öyrənməyə necə keçid etdim? İndi onu açıqlamağa çalışacağam. Hər bir insanın həyatını formalaşdıran, şəxsiyyətini formalaşdıran onun rol modelləri var. Yəni biz buna menecmentdə liderlər deyirik. Bu rol modellərinin ən məşhur və ən effektiv 3 forması valideyn, müəllim və menecer. Bu 3 insan hər bir kəsin həyatını formalaşdırarkən, şəxsiyyətini formalaşdırarkən və həyat yoluna gedərkən ona liderlik edən 3 məşhur roldur. Valideyn, müəllim və menecer onları izləyən insanların həyatını formalaşdırdıqlarını, onların xarakterlərini formalaşdırdığına hər zaman fərqində olmalıdır. Və bu proses, liderlik prosesi qayğı, sevgi və şəxsiyyətinə önəm vermə ilə bərabər həyata keçirilməlidir. Adətən bunun ölçülməsi çətin olduğu üçün bizdən özümüzü müdafiə edərək düşünürük ki, biz yaxşı valideyn, yaxşı müəllim və yaxşı menecerlik. Və bunun ölçülməsi də biraz çətindir. Amma övladlarımız, işçilərimiz və tələbələrimizin həyatı bizim üçün önəmli olduğu üçün biz necə daha yaxşı valideyn, daha yaxşı müəllim və daha yaxşı menecer ola bilərik sualını özümüzə verməliyik. Burada mən çox sadə bir formul təklif edə bilərəm. İstər valideyn, istər müəllim, istər menecer bir insanın həyatına daxil olandan çıxana qədər olan dövrdə onu necə daha yaxşı və daha xoşbəxt insan etdiyinə baxmalıdır. Daha yaxşı burada iki anlamda anlaşıla bilər. İnsani keyfiyyətlər, yardımsevərlik, dürüstlük və s. və peşəkar keyfiyyətlər. Peşəkar keyfiyyətləri çox sadə izah etmək lazımdırsa, işini daha sürətli və daha keyfiyyətli görməsini anlaya bilərik.
Daha xoşbəxtsə bəlkə də ayrı videoların mövzusudur, bu çox dərin mövzudur. Bu haqda daha ətraflı danışmaq olar. Çünki xoşbəxtlik konseptinin dünyada vahid bir tərifi yoxdur. Yəqin ki, siz də internetdə dolaşarkən uğurla iceberg arasındakı analogiya ilə qarşılaşmısınız. Suyun üzərində kiçik bir hissə uğur, amma onun arxasında böyük əmək, əzm və sair və yox. Mən adətən orada özünü həsr etmə, çalışqanlıq və səbri daha önəmli olduğuna inanmışam. Burada uğurun gətirən faktorlar, bizə bağlı olan, bizdən asılı olan faktorlar var. Bir də bizdən çox da asılı olmayan faktorlar var ki, biz onu əslində bəxt və ya şans adı altında birləşdirə bilərik. Bəs bəxt nədir? Bəxt təbii ki, bizim idarə edilmədiyimiz bir çox faktor ola bilər. Amma yaxşı ailədə doğulmaq, doğru müəllimlərə sahib olmaq və doğru menecerlərlə işləmək əslində bəxtin ən önəmli hissəsidir. Bəli, biz ailəmizi seçə bilmirik. Amma müəllim və menecer mövzusunda seçim haqqımız ola bilər.